Türkiye'de yeniden həbs dalğası başlayıb. Paralel hükümete karşı keçirilən əməliyyatlarda bu gün səhər saatlarından ölkənin müxtəlif vilayətlərində həbslər həyata keçirilib. Həbs olunanlar qanunsuz dinləmələrdə günahlandırılırlar. Bugün İstanbul'da daxil olmaqla Türkiye'nin 9 vilayetinde Fethullah Gülen cemaatine yaxınlığı ile tanınan devlet ve hükümet kurumlarını kanunsuz dinlemeye təqsirlendirilen polis emektaşları saxlanır. Ümumilikdə İstanbul vilayeti prokurorluğu 21 polis emektaşının saxlanılması barədə hüküm verir. Həbslər İstanbul'dan başqa Zonguldak, Afyon, Kırşehir ve diğer vilayetlerde de aparılır. Dinlemelerle bağlı ötən yıl iyundan başlayarak bu vaxta kadar İstanbul prokurorluğunun apardığı istintak nəticəsində yüzlərlə polis əməkdaşı və rəisi saxlanılır.